3 tane hocalı bir salavat zikriyle. Elə ki, otağa daxil oldun, gəlini əyləşdir. Ondan sonra bir qab su gətir, başda gəlinin ayaqlarını yumağa. Sonra o suyu götür, apar, küçə qapısından ta səpəliyə qayıq gəl, qurtar evin qapısında. Və əgər belə eləsən, həmin evdə ruzi bərəkət çoxalacaq. Gəlinin başının üstündə 70 min mələk öz rəhmət qanadlarını açacaq. Və alalıq cüzam xəstəliyinə gəlin heç vaxt düçar olmayacaq. Lakin üçüncü fəlsəfəsi. Alimlər belə açıqlayır. Ayaq yumaq görəsən nədir birinci gecədə? Sanki ər öz həyat yoldaşına birinci gecədən bunu demək istəyir. Ey həyat yoldaşım. Baxmayaraq ki, Allah-u Teala səni məndən fərqli yaradıb və mənim qolumu güclü yaradı, istərdim birinci gecədən elə öz gözümü görsədərdim. Lakin Allaha məhəbbətdən, əhl-i beytə məhəbbətə görə və İslamı sevdiyimə görə, Quranı sevdiyimə görə mən bu təvazökarlığı görsədib ayaqlarımı yudum ki, gəl, bunu demək istəyirəm, həyat boyu, ömrümüzün axırına kimi Quran və Əhl-i Beytdən möhkəm yapışaq və Allahın buyurduğu İslam qanunlarına riayət edək. Allah razı olsun. Peyğəmbər müəllim edir, biz salavat zikirlər. Allahumma salli ala Muhammed və ali Muhammed və əccəl fərəcə. İnşallah biz sözü verək uşaqlara. Birinci Fatimədən başlayaq. Fatimə xanım, ən çox, kimi çox istəyirsən? Azizlər, nəşərdən vacib. Bismillah, rəhmən, rəhim. Vəlləzinə əmənu əşəddu bəllillah. Yəni, iman gətirən kəslər ən çox Allahı çox istəyirlər. Maşallah. Deməli, birinci biz Allahı çox istəməliyik. İkinci görəsən kimi çox istəməliyik ki, həmin sualı Məhəmmədə verək. Əuz billəh minə şeytanir racim. Bismillahir rahmanir rahim. Qullə əsəlfüm aləyhə əcrən illə müvəddətə fil qurba. Yəni, deyəmən əhl-i beytimə məhəbbətdən başqa heç nə istəmir. Aferin, ikinci əhl-i beyti istəməliyik. Hitab Allah və itrəti Allah və əhl-i beyt. Görəsən, yaxşı, üçüncü kimi istəməliyik, Fatıma xanım? Üçüncü yerdə kim durur, biz kimə məhəbbət bəsləməliyik? Qavil valideynə əhsənlə. Hələ təqullə məub və lə tənhərmə və qullə məqavrən kərimə. Yəni, ana tavza uf deməyin və olan qışqırmayın. Aferin, maşallah. Deməli, üçüncü yerdə valideynlər durur. Yaxşı, belə soruşaq sual. Muhammed, sənin neçə yaşın vardır? İz qalə Yusufu li əbihi, ya əbəti inni rəaytu əhədə əşərə qalqabən və şəmsə və qamara rəaytuhum li səcidin. Yəni, Yusuf atasına dedi, atacan, mən yuxuda 11 ulduzu, günəşi və ayı mənə səcdə edən halda gördüm. Yəni ki, məlum oldu neçə yaşı var. Kim qəblə? 11. Çünki 11 ulduz sözü işləməli. Aferin, Muhammed. Fatimə xanım, həmin sualı da sən nasıl soruşaq? Sənin neçə yaşın var? Allah-u ləzi xərqəs səməvət vəl-ər və mə bəynəlmə fiziddəti əyyəm. Yəni, Allah o kəsdir ki, göylər,
olsa Muhammed Allah'ın yeganeliğini ispat edebilirsen mi? لو كان فيهما آلهة إلا الله لفسدتا فسبحان الله رب العرش عما يصفون. Yani eğer göylerde ve yerde Allah'tan başka mabutlar olsaydı nizam intizam pozulardı ve her şey mahvolardı. Erşin perverdigarı olan Allah bütün noksanlardan pak ve münezzehtir. Maşallah. Fatıma Hanım, gözümüzün zekatın nedir? وَقُلْ لِلْمُؤْمِنَاتِ يَغْضُضْنَ مِنْ أَبْصَارِهِنَّ وَيَحْفَظْنَ فُرُوجَهُنَّ وَلَا يُبْدِينَ زِينَتَهُنَّ إِلَّا مَا ظَهَرَ مِنْهَا وَلْيَضْرِبْنَ بِخُمُرِهِنَّ عَلَى جُيُوبِهِنَّ. Yani mümin hanımlardaki gözlerine haram buyurmuş şeylerden çevirsinler ve namahreme bakmasınlar. El ve yüzden başka ziynet yerlerini namahreme göstermesinler. Başörtülerini yakalarına kadar indirsinler ki sineler göstermesin. Salavat! Allah! Şehitlerimize rahmet eylesin. Şehitler hakkında sual eyleyin. Muhammed, Allah Teala şehitler hakkında ne buyurur? وَلَا تَحْسَبَنَّ الَّذِينَ قُتِلُوا فِي سَبِيلِ اللّٰهِ اَمْوَاتًا بَلْ اَحْيَاءً اِنَّ رَبِّهِمْ يُرْزَقُونَ. Yani Allah yolunda vuruşup şehit olanları hiç vakit ölü sanma. Eksine onlar dirildiler ve perverdikarın huzurunda onlara ruzi ver. Teşekkür. Fatıma Hanım, ben gördüm burada sigaret çekenler var idi. Belki bir sözün ola sigaret çekenlere. وَلَا تُلْقُوا بِيَدِيكُمْ اِلَى التَّهْلُكَةِ وَاَسْنُوا اِنَّ اللّٰهَ لَا يُحِبُّ الْمُحْسِنِينَ. Yani özümüzü bile bile öz elbizine etme, tehlikeye atmayın ve yakşı iş görün. Hayır katan Allah yakşı iş görenler çok istiyor. Maşallah. Elmi bir ayet diyebilirsen mi? خلق السماوات بغير عمد ترونها وألقى في الأرض رواسي أن تمد بكم وبث فيها من كل دابة. Yani göğleri görebilmeyeceğiniz sütunlarla yarattı ve sizi terpetmesin diye yeryüzünde möhkem dağlar berkarar edip orada bütün canlıları yaydı. Nasıl elma etti? Fizika ilminin cazibe. Maşallah. Ahırda yormak istemiyorum sizi. Gelin böyle bir arzu isteyelim. Ne göre ne arzulamak istiyorsunuz cemiyetimize, ümumiyyatla halkımıza? Fatıma Hanım, senin ürün sözün ya veya nesiyetin var mı bizlere? وَلَا تُسَعِّرْ خَدَّكَ لِلنَّاسِ وَلَا تَكْشِفِ الْعَرْضِ مَرْهَا اِنَّ اللّٰهَ لَا يُبُّ كُلَّ مُخْتَرٍ فَخُورٍ وَاَكْشِتْ فِي مَشِكْ وَاَغْضُرْ مِنْ صَوْتِكْ اِنَّا كَانَ صُوَتِكْ لَصَوْتُ الْحَمِيرِ. Yani cemaatla tekebbürle raftar eyleme, yüzünde yolluğalıkla gezme, hakikatenle tekebbür edenleri sevme. Aferin maşallah, salavat işine. Allahümme salli ala Muhammed ve Muhammed. Ahırda da ürek sözünü Muhammed desin ve bir dua eylesin. Muhammed, senin de ürek sözün cemiyetimize, halkımıza ne olur, ne olsun, ne istersin? Ya eyyühellezine amenu, etiullah ve etiur rasul ve ulil emri minkum. Yani, ey iman getiren kişiler, Allah'a, onun peygamberine ve özümüzden olan emir sahiplerine, yani imamlara itaat edin. Çok güzel arzuydu ki peygamber buyuruyor. İmni tarikum fikum uzzegeleyn, kitab Allah ve itreti. Bu iki şeyden möhkem yapışan inşallah. Ahırda da bir dua eyleyin. Hansı yüreğiniz istiyor ki hansı dua ne eyleyesin? Rabbena fili vel valideyye vel mu'minine yavme yekumul isen. Yani ilahi beni, anakamı ve bütün müminleri kıyamet gününde bağışla. Amin ya Rabbel Alemin. Şimdi ise ahırda, Allah razı olsun, Fatime'nin gelinlere hediyesi var. İnşallah hediyeni takdim edelim gelin hanımlara ve gidelim inşallah. Buyurun. Gelinlere hediyeler verin.